İqtisadiyyat xəbərlərini Paşabank təqdim edir. Son 5 ildə Azərbaycanın strateji valyuta ehtiyatları 12,8 milyard ABŞ doları və 34,5% artıb. Mediapost xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Dövlət Neft Fondunun 2020-ci il üzrə hesabatında bildirilib. Belə ki, 2016-cı ildə ölkənin strateji valyuta ehtiyatları 37,1 milyard dollar təşkil edirdisə, 2020-ci ildə onların həcmi 49,9 milyard dollara dək artıb. 2016-2020-ci illər ərzində fondun aktivləri isə 31,3% artaraq 33,2 milyard dollardan 43,6 milyard dollara dək yüksəlib. Hesabat dövründə Mərkəzi Bankın valyuta ehtiyatlarının kəskin artımı da müşahidə olunub. Belə ki, 2016-2020-ci illər ərzində Azərbaycan Mərkəzi Bankının valyuta ehtiyatları 4 milyard dollardan 6,4 milyard dollara dək artıb. Qeyd edək ki, ölkənin strateji valyuta ehtiyatları Azərbaycan Mərkəzi Bankının rəsmi valyuta ehtiyatları və neft fondunun aktivlərinin məcmusudur. Kiçik və orta biznesin inkişafı agentliyi kiçik biznes üzrə beynəlxalq şuraya üzv qəbul edilib. Bu barədə qurumdan məlumat verilib. Məlumata görə kiçik biznes üzrə beynəlxalq şura 1955-ci ildən etibarən fəaliyyət göstərir və sıralarında 90-a yaxın ölkənin müvafiq qurumlarına birləşdirir. Bu beynəlxalq təşkilatla KOB-lara dəstək sahəsində ən yaxşı beynəlxalq təcrübənin öyrənilməsi və ölkəmizdə tətbiqi, bu sahədə Azərbaycan təcrübəsinin digər təşkilatlara çatdırılması, təşkilata üzv olan digər qurumlarla əlaqələrin inkişafı və digər istiqamətlərdə əməkdaşlıq ediləcək. 5 illik sosial-iqtisadi inkişaf üçün strategiya artıq hazırlanıb. Sənədə Azərbaycan Prezidenti tərəfindən baxıldıqdan sonra büdcə siyasətində müəyyən dəyişikliklər edilə bilər. Mediapost xəbər verir ki, bu fikirləri Maliyyə Naziri Samir Şərifov noyabrın 11-də Milli Məclisdə 2022-ci il üçün büdcə layihəsinin müzakirəsi zamanı deyib. Nazirin sözlərinə görə büdcə layihəsində vacib prioritetlərdən biri sosial layihələrdir. Sosial sahəyə ayrılan vəsaitin məbləği 13,5% artırılacaq. Bunun 60%-i əmək haqlarının ödənilməsinə yönəldiləcək. Sosial müavinətlərin, pensiyaların artırılması nəzərdə tutulub. Azərbaycanda 240 megavat gücündə külək elektrik stansiyasının tikintisinə başlanılacaq. Mediaposto məlumatına görə bunu Energetika Naziri Pərviz Şahbazov Əşərq Ələfsət nəşrinə müsahibəsində deyib. Onun sözlərinə görə Səudiyyə Ərəbistanının ACVA Power şirkəti ilə 240 megavat gücündə külək elektrik stansiyasının tikintisi ilə bağlı saziş imzalanıb. Bu ay Səudiyyə Ərəbistanından nümayəndə heyətinin külək elektrik stansiyasının təməl qoyma mərasimində iştirak üçün Azərbaycana səfəri gözlənilir. Xatırladaq ki, layihə ilə bağlı müqavilələr Energetika Nazirliyi və Azərenerji ilə ACVA Power şirkəti arasında ötən ilin 29 dekabr tarixində imzalanıb.